Salam, hörmətli istifadəçilər, hər vaxtınız xeyir olsun. Bax, məhsulları, satdığım məhsulları test edəcəm. Gördüyünüz İran pirildi və onun səsini mütləq eşitməli diskotu təzədən qoşacağam. <coughs> Yaşıl rəngdə olan isə qablar üçün su çəkəndir. Ondan da varımızdır. Getdi növbəti. Deməli, bu tualet üçün e, dezinfeksiya edici vasitədir. Bundan da satışda varımızdır. E, bir ədədi e, düz birə gedir süs çəkəndə bax gördünüz kimi 1 manat 70 qəpi idi. Qablar üçün Pampers deyirlər. Çox qəşəng süs çəkəndə bax belə bir tort qablarla da gətirmişik. 13 manatda qiyməti, içində 3 ədəd olur, şəkillidir. Sadələri də var, 12 manata, 13 manatda qiymətləri. Daha sonra havalar soyuyub bax evə qapıdan külək buraxdı. 13 bax belə bir vasitələr varmızdı? Yapışqanlıdır. Yapışır qapıya. Çulay İbrahimir. 1.80 və 2 manatlı qiymətə. Bu maqnitdir. Şruplarla və yaxud 2 yüzlü skotsla yapışır. Qiyməti 1 manatlı əla bir vasitədir. Bu da qiyməti şokdur. 2 manatlı yer silən, kafe silən, eee bir vasitədir. Şüşə silmək olar. Hələçi qiyməti 2 manatlı əla bir şeydir bu. Bu görəsən şüşə rəsilir. Artıq mətbəx sayda qalıb bundan. Bu da burger, McDonald's da burger yeri, nə bilirəm, bax, əti pres deyir, longet kimi edir, McDonald's-dakı ki, burger kimi olacaq. 2 kim manat qiyməti. Ürvanımız çılama bölümündə yerləşdirilib, hər şey orada yazılıb. Kondensator üçün üzlükdür. Bu da təzə gəlib, 1 manat 20 qəpi idi. Tozdan qoruyur. Və bu da hər zaman bizdə olub, 7 manatda satışı. Atipleyə qoyulur paltarları qurutmaq üçün. Ünvanımız xatırladım. Bir dənə Əhmədli də, də varımızdı. Xatran Nərmanov Nərmanov ünvanımız artıq bağlanıb. Bizə məqalə 36 70 81 nömrəli avtobus gəlir. Yanımızda KTV var, beautiful gözəllik salonu var, Oba market var, Kobra idman salonu var. Sərhəcə idman kompleksinin yanında düz. Yəni rahat yerlərdə yerimiz. Bu da qapıdan bax yerə deyirəm başqa cür versiyası. Bunun tüklü versiyası da var, bu belə sadəsi də var. İstəyə yapışqandı qapıdan küləy buraxmayacaq. 1.80-a və 2 manatlıq qiymətləri. Belə maraqlı videoları daim görmək üçün xahiş edirəm bəyənə, təkibdə olaq, abunə olaq. Bu da xəmirə gül vurandır. İçində 4 dənə olur, yəni ölçüsünə görə qiymət dəyişir. Bunlar ən çox şəkər buriyə gülü var ular. Gördüyünüz kimi şəkər güllü şəkər buralar olur. Və bunlarla əlaqəli onu xəmir xüsusi kəsib sonra üstünə vururlar şəkər buranı. Hmm. 4 dənəsi 1 manat 20 qəpik idi. Və bu da iki tərəfli skocdu. Bizdə iki tərəfli skoc seçkilə çoxdur. E, 1 manatdan ən bahası belə 2 manatda iki tərəfli skoclar varımızdır, şəffaf. Və budakı deməli e, paltarları pressləyir. Məsələn ki, qışın yayım paltarlarını, salçılıq paltarlarını, ətiyallar, yorğanlar. Və gördünüz, presslədi heç nə olur da yanıçı. Deməli o çox balacalaşır. Sadəcə evizdəki tozsoranı taxırsız bunun yeri var. Gördünüz nə tərzə balacalaşdı? Sıxır. Hər cür ölçüdə varımızdır. Çox da baha deyil. Yəni 2 manat, 40, bir də 350 olmalıdır. Ölçüləri də ki müxtəlif cür olur. Hər cürəsi var da konkret 110 nəbələ böyükdür. Yadına çıx va çıbı çox. Böyləri də olur, balacası da olur. Çatdırılma yoxumuzdur, xeyr. Yalnız Əhməddədə işləyirik. Başqa yerdə filialımız yoxdur. Bu da kofe qarışdırandı. E, Ayran da qarışdırmaq olar. Yalnız bunlar elə mədlər. E, bu yumurtaya qət elə yaramır. Bunu aldılar yumurtaya, yan yumurtaya yaramır. Kofe içində, yəni kapsul onu köpüüllü kofe edir. Ayran da köpülləsinə eləyə bilər. Sadəcə üzərinə biraz tutursunuz, köpükləndirəcək. Qəmət də 2 manatdır. 2 dənə batareyadan işləyir. Gördüyünüz necə köpükləndirdi. Bu ıı, su çəkən bir dəsmaldır, üstü bəryanı bel, belə ıı, çirpi kimidir, elə alt da çirpi dəsmal gedir. Bunun Bunun 2 dənəsi 2 manat edir, yəni bir ədədi 1 manata. Bu ayaqla belə yer də silmək olur. Kimsə belə ağrıyırsa, yəni onun üçün də yaxşıdır. Sonra şıvabrə taxıb yer silmək də olur. Yəni belə bir şeydir yaradır. Yəni. Yaxşı su çəkən bir şeydir. Bu da ki maçalkadır, silikon, 50 qəpiyə qiyməti. Qapımaq üçün. Bura deyilən ömürlüydü. Bu da çim saldı hamısının yerə. Sunkadır. Bax sunkalar, bax belə bir sunkadır. Təkərlü sunkadır. Açırsan böyüyür. Sonra təzədən yığmaq da olur. Təkərlə var. Xalqlar dostluğu metrosunun ekskalator tərəfindən çıxırsınız. Əbədk körpüsüdür. Bax görəcəksiniz. Onun keçəndən sonra sərhədsiz idman kompleksinin yanından keçdik. İşıqfordan sola dönürük. Növbəti avtobus dayanacağında düşürük. Mağazamız bax budur.